Nə deyim Asif üçün, mən hər şey, nə deysin Asif üçün var idi hökumətə, nə bilim, cəmiyyətə yararlı idi Asif. Ana, mən şəhid oldum, yerim gözəldi, zəki ağlama. Sevgilim, bağışla məni, səni tək qoydum. Yazmağa başlamamışdan öncə elə mən də saçları dərddən, bala yarasından ağarmış bu ana kimi düşündüm. Nə deyim, nə yazmağı? Məyər yazmağa deməyə bir söz mü qaldı? Biz qəhrəmanlıq, iqidlik nağılları ilə böyümüşük, ancaq bu dəfə yaşadıqlarımız nə nağıl, nə də yuxu deyildi. Gerçəyin özü idi. Ötən ilin bugünlərindən elə tarix yazmağa başladı iqidlərimiz. Bir yandan torpaqlarımızın hissə-hissə alınmasına sevinirdik, bir yandan isə arzuları, ümidləri çiçək açmayan, bir ömür bizə şəkillərdən boylanacaq olan qəhrəman oğullarımızın şəhid xəbərləri ürəyimizi parçalayırdı. Həmin günlərdə düşmənlə üz-üzə dayanan, vətən üçün öz canını fəda etməyə hər an hazır olan oğullarımızın evdə qoyub gəldikləri anaları, balaları, əzizləri nələr çəkirdi ilahi. Oktyabrın 15-də döyüşə gülə-gülə gedən, düşmənin bağrını yaran həmin igidlərdən biri də iki övlad atası baş leytinant Asif Kərimovdur. Asif 1989-cu il fevralın 12-sində Cəlləbad rayonunun Ləzran kəndində dünyaya göz açıb. Nəzakət ana deyir ki, Asif cəbhədən zəng vuranda deyirdi narahat olmayın, hər şey yaxşı olacaq. Belə bir oğul itirdiyim üçün Allahdan özümə səbir, dözüm istəyirəm. Mənə çox çətindir. Vətənpərvər idi, qururlu idi, elə ki, müharibənin adını eşidən kimi dedi, ana, biz getməliyik. Ona görə getməliyik biz torpaqlarımızı düşman tapdağından qutarmalıq. Onun haqqında biz yaxşı sözlər, gözəl sözlər desək də, yəni o sözlər yetməz. Asif Qubadlının, Füzulinin uğrunda gedən döyüşlərdə, Şuşa uğrunda gedən döyüşlərdə iştirak elədi. Sonuncu dəfə Şuşa uğrunda gedən döyüşlərdə şəhid oldu, noyabr ayının 3-də. Düzü anadır da, adamın ürəyi gəlməydi. Deydim, Vasif çətin yoldu, deydi ana, gərək biz gedək, siz rahat yaşayasınız burada. Nə bilim, Vasif haqqında çox şey deyə bilər, amma bakı Asif baxmadı heç nə. Geriyə ondan 2 dənə evlad qaldı. Bir qız, bir oğlan yadigar olaraq. Asif qürur idi, vətənpərvər idi. Onun ölümündən sonra medalları Qubadlının azad olunmasına görə, Şuşanın azad olunmasına görə, hərbi xidmətlərə görə vətən uğrunda medalları ilə təltif olundu. Allah bütün şəhidlərə rəhmət eləsin. Vallahi onların ailələrinə səbir diləyirəm Allahdan. Asif telefonda danışanda bizə çox da məlumatlar vermirdi. Yəni, döyüşlərin deyirdi ki, hər şey yaxşı olacaq, inşallah az qalıb dedi. Müharibə qutaracaq, torpaqlarımızı alacaq, sağ-salamat gələcək evə. Ana, qutarıb qayıdacaq, sağ-salamat, darıxma, torpaqları alacaq. Qələbə bizləndi, belə deydi. Axırıncı dəfə danışanda dedi, ana, dualar üzülün, biz dağa gedirik, Şuşanın yollarıdır da, o vaxt oldu, heləncə Şuşanın yollarında. Dedi, biz döyüşməyə gedirik, nə rahat olmağın, hər şey yaxşı olacaq, belə deydi. Asif getdi cavan yaşında, bala da qoydu, anasında ağlar qoydu, getdi. Sonuncu dəfə danışanda ayın 2-sində danışdı. Elə 2-sində də əslində şəhid olub, amma 3-ü dəfin günüdür. 2-sində danışanda tezdən danışmışdı, dedi, axşam
bugün gedəcək, dağa gedəcək, ola bilər set olmaz. Yəni danışa bilməsən narahat olmayın. Amma o əslində səsindən mən hiss elədim ki, o hara getdiyini bəlkə də deyə bilmədi bizə çətinliyi. Valla, amma mən hiss elədim ki, o nəsə çətinliyi var. Bizə heç bir şey, biz pis olmayaq deyə heç bir şey demədi. Çox çətin hissdir şəhid anası olmaq. Belə bir oğul itirmək üçün dözüm lazımdır, onun qüvvə lazımdır, dözəsə. Mənə çətindir. Asif haqqında çox söz demək olardı. Baş leytinant idi. Ali məktəb qutardı Azi. Nə bilim, yaxşı qardaş idi qardaşlarına. Mən üçün anaya yaxşı oğul idi. Cəmiyyətə yaxşı idi. Yararlı bir insan idi. Qismət olmadı bizə. Qardaş kimi o çox bizə qarşı qayğı keş, tanıdıqlar insanlara qarşı çox qayğı keş biriydi. Qayğımıza qalardı hər zaman. Allah bütün şəhidlərə rəhmət eləsin. Çox sağ olun. Siz də əziyyət çəkmişsiniz. Ana, mən şəhid oldum, yerim gözəl. Qürurludur şəhid anası, şəhid qardaşı, şəhid övladı, şəhid yoldaşı olmaq deyirik. Əlbət elədir. Çünki fani olan bu dünyada onlar əbədi yaşayacaq. Fəqət anaların, yarların, övladların çəkdiyi o həsrət, o darıxmaq hissi heç zaman bitməyəcək. Bu yanğı heç vaxt sönməyəcək. Sən vətənə olan borcunu canın bahasına ödədin, cənab baş leytinant. Bizim borcumuz isə sənin və sənin kimi igidlərimizin adını daim yaşatmaqdır. Qarşında baş əyirik, ruhun şad olsun cənnət mələyi. Vətən sağ olsun. Vətən sağ olsun. Vətən sağ olsun.